Xarici və yerli media nümayəndələrinin işğaldan azad olunmuş ərazilərə səfərləri davam edir. Bu dəfə biz Füzuli rayonundayıq və xarici media nümayəndələrinin əlbəttə ki, burada işğaldan azad olunmuş ərazidə Füzuli rayonunun dağıntıları ilə və o cümlədən minalanmış ərazilər barədə və erməni vandalizmi barədə ətraflı məlumat əldə etmək imkanı yaranıb. Hal-hazırda media nümayəndələri minalanmış əraziləri müşahidə edirlər və Anamanın nümayəndəsi onlara ətraflı məlumat verir. Xarici media nümayəndələri Anamanın əməkdaşlarına suallar ünvanlayırlar. Onlar əlbəttə ki, münaqişə bitdikdən sonra ərazilərin xəritələrinin onlara qarşı tərəfə təqdim olunması barədə onlara suallar ünvanlayırlar və Anaman nümayəndəsi bildirdi ki, çox təəssüflər olsun ki, indiyə kimi yalnız Ağdam rayonunun minalanmış ərazilərinin xəritəsi Azərbaycan tərəfinə təqdim olunub, lakin hal-hazırda olduğumuz ərazinin xəritəsi təqdim olunmayıb və Anamanın nümayəndəsi, Anamanın əməkdaşları öz canları bahasına belə deyək ərazini minalardan təmizləyirlər. Hal-hazırda bizim təmizləmə apardığımız ərazi dəmir yol xəttinin ərazisi adlanır və biz bu dəmir yol xətti ərazisində təxminən minalanmış ərazidən keçid üçün 60 metr enində təmizləmə apararaq keçid xətti açırıq. Bu keçid xəttinin açılması zamanı biz ən çox minalarla rastlaşmışıq. Düşmənlə 27-30 il müddətində təxminən təmas xətti olan ərazidə ən çətin əməliyyatlarımızı aparırıq. Və bu ərazidə minalanma həddən artıq sıx bir formadadır. Bu ərazi əsasən təmas xətti təxminən 1200 metr məsafəni əhatə edir və bu 1200 metr məsafədə təxminən 14-15 mina xəttini təmizlənməsini aşkarlamışıq və təmizlənməsini aparırıq hazırda. Nə qədər mina zərərsizlər? Hazırda dünənki son məlumatda deməli 150 ədəd mina aşkarlanıbdır. Hazırda o minanın da partlayışı, bugünlərsə 11 ədəd tank əleyhinə minanın partlayışını həyata keçirəcəyik. Və ərazidə də müxtəlif modelli minalar, tank əleyhinə minalar, piyada əleyhinə minalar və onların özlərinə də məxsus modellər, xeyli modellər aşkarlanmış. Sürpriz minalarla da qarşılaşırsınız. Hansı minalardır? Sürpriz minalar dedikdə, yəni sürpriz gözlənilməyən mina, biri var ki, adi halda partladısı bağlanılır və torpağa bastırılır. Digər halda isə sürpriz bir formada olduqda isə mina hansısa gözlənilməyən bir formada bastırılır. O ya başqa minalara birləşdirilərək bastırılır və yaxud da tank minası üzərində piyada əleyhinə minalar və yaxud da tank minası altında hansısa bir partladıcı xəttinə qoyulur. Və yaxud da tələ məftili ilə qoyulmuş minalar ki, bunlar sürpriz minalar adlanırlar. Və bu elə minalarla artıq bir neçəsi ilə biz birbaşa səngərin içərisində, düşmən səngəri içərisində bastırılmış minalarla rastlaşmışıq və şükür Allah ki, salamatlıqla zərərsizləşdirmişik. Mədət müəllim, hara istehsalıdır minalar? Minalar əsasən Ermənistan dövlətinin öz istehsalıdır və keçmiş Sovet ölkəsində məxsus minalardır. Artıq geri sayım başladı və Anamanın əməkdaşları minanın zərərsizləşdirilməsi prosesini həyata keçirirlər. Həmin anı sizə təqdim edirik.